O öz istedadı ilə illərdir ki, səhnədə və toydadır. Canı əjdaha aktyoram. Üzü gülsə də, qəlbindəki dərd dağ boydadır. Mənə deyəndə ki, oğlum rəhmətə getdi. Ata fəryadı, ata fəryadı. Ömrünün kiçik səhifələrinə böyük hərflərlə kədər yazılan, barəsində min bir xəbər yayılan insan. Niyə evləri satdırırsam, mən onu danışdırmıram. Gör biz nə günə qalmışıq. Əməkdar artist Rəhmanov Rəhman onun sirrində. Bilmirəm, olum ya ölüm.